Yeni işləri və gələcək toyuyla bağlı danışan Natəvan Həbibi yenə də həmişəki kimi oxu atıb yayı gizlətməyi çox sevir. Fikirlərini Kəlbətinlə aldığımız müğənnini qarşıda hansı yeniliklər gözləyir? Bunu Natəvanın öz dilindən eşidib biləcəksiniz. Natəvan, saçların yenə də göz alıb göz verir. Saçlarının başına min oyun açıb, indi də belə bir gözəl formaya salıbsan deyəsən. Saçlarımın başına bütün günü oyunlar açıram. Gəh bu rəng, gəh bu rəng. Biraz belə bu hava ilə, yəni əhvalımla bağlıdır. Hər şey yaxşıdır, hər şey gözəldir. İstəyirəm saçlarım da elə bil özümə oxşasın. Yəni ki, eksperimentlər keçirtmək, yəni saçım üzərində xoş deyirəm, amma həmişə qayıdıram qara saçıma, yəni ki, çünki mən bilirəm ki, ən şah, yəni belə deyək də, modeli mənim saçımın elə öz rəngimdir, yəni doğulduğum rəngdir, qara. Saçlarını, ümumiyyətlə makyajını gözü yumulu yaxınlarına və kosmetologuna həval edən Natəvan şirrəyini elə yiyib ki, cəsarətinə söz ola bilməz. Mən bacım, o bir nömrəli peşəkardır yəni bu işlərin. Ona maska denən sənə 65 dənə maska eləsin, ona nə bilim saça qulluq elə hər şey bacarır. Mənim üzərimdə də eksperimentlər keçirtməyi çox xoş deyirəm sizlə. Bir də mənim kosmetologum var, Nigar. O da bütün günü gəlir, deyir, sən elə təvəzzükarlıqdan uzaq olsa da, amma yəni onun sözlərini citat gətirirəm, deyir, sən elə gözəlsən ki, adam istəyirsən özündən işləsin. Uzun müddətdir gözləməkdən gözünün kökü saralan müğənni nəhayət ki, yeni klipini təqdim etməyin astanasında olduğunu söylədi. İllərdir mahnını gözlədim, sonra illər aranjmanı gözlədim, sonra aylardır indi klipi gözlədik. Sağ olsun Aysu xanım, montajorumuz. İşini, belə deyək, o problemlər aradan qaldırandan sonra işini çox tez təhvil verdi. Ondan sonra Emin Muradova verdi rəngləməyə. Çox gözəl bir klip nəticədə ərsiyə gəldi. Mənim çox xoşuma gəldi. Çünki mən tamaşaçı olaraq, yəni qıraqdan baxanda klipə, məni heç bir kadrına rahat eləmir. Əsas odur. Mən özüm çox samokritik insan olduğuna görə öz işlərimə, yəni əgər məni nəsə qıcıqlandırdı orada, o heç vaxt efirə gedə bilməz. Klip çəkilişlərinə qətiyyən yüksək məbləğ sərf etməyəcəyini deyən Natəvan həmin pulu ancaq özünə və ailəsinə xərcləyə biləcəyini söylədi. Mən özümə xərcləyərəm, əllimin, deyərəm ki, ah, yaxşı, yəni mən evimə, ailəmə, uşaqlara, təzə evimə, təzə avtomobilimə, mən bu, var, bizdə belələri var, sırf bu sənət dəliləri, mən sənət dəlisi deyiləm, mən musiqi dəlisiyəm. Hər şeyimi qurban verim ki, tək ki, mən bu səhnədə olum, xeyr. Səhnə hər şeyini versin, gəlsin, mənim yanımda dursun. Yox, yəni mən insanlardan deyiləm. Mən ilk öncə özümü fikirləşirəm, ailəmi fikirləşirəm, durumumuzu fikirləşirəm ki, hər şey mən rahat yaşamalıyam. Yəni mən o qədər o çətinlikləri gördüm, o qədər mən o kasıbçılığı gördüm. Mən indi gözəl, rahat həyat yaşamaq istəyirəm. Mən nəyə görə acından ölüb, amma gedim kiməsə, yəni mən yiyə bilmirəm, sən ala, yemə, klip çək. Yox. Yenə də toy tarixini məxvi məlumat kimi möhkəm-möhkəm saxlayıb, demək istəməyən müğənni eksklüziv açıqlamalar etdi. Gizlədmirəm ki, sadəcə açıqlamağa belə lazımı bilmirəm. Çünki çox maraqlı bir situasiya yaranıb bizdə və lazım olan zamanda hər şey açıqlanacaq və hər şey biləcəksiniz. Yəqin ki, yəni mənim media dostlarım 5 nəfər, 3 nəfər, 10 nəfər. Onları kamerasız dəvət eləyəcəm, onlar bizim dostlarımızdır. Sadəcə gələrlər, yəni istirahətə, amma belə mən insanlara göstərmək istəmirəm. Tamaşaçılara bunu hamısını açıqlayıb göstərmək xoşlamıram. Zadən onlara bu lazım deyil, amma bilirəm ki, o yenə də çıxacaq. O yenə də bütün Instagramda, bütün Facebookda olacaq. Güyən xəyamın toyu qapalı idi.
Elə xayyam zala girməklə bütün hamı canlı bağırdı toya, sən demiş. Yəni ona görə də nə bilim, baxarıq. Mənim tamaşaçılarım məndən inciməyəcəklər, çünki onlar bu günü çoxdan gözləyir. Deyirlər, sən canı göstərmə amma elə. Oradan elə. Deyirlər ki, sən istəyirsən göstər, göstərmə amma sən bu toyuvu elə xoşbəxt ol. Çünki məni sevənlər doğrudan mənim xoşbəxt olmağımı, ana olmağımı çoxdan gözləyir. Natavan, evlənəndən sonra müğənnilik fəaliyyətində hansısa məhdudiyyətlər olacaqmı? Mən sizə demişdim ki, mən ailə qurandan sonra, yəni o toylar falan, yəni bunlar azalacaq. Amma mahnılar demişdim ki, həmişə olacaq, çünki ürəyim partlayar, yəni oxumasam. Mahnılar oxuyacam, onları sizə təqdim eləyəcəm. Bəlkə kliplər çəkdirəcəm, yəni falan belə baxarıq da. Amma kinolar istəyirəm olsun, yəni tam da belə dayandırmayacam özümü. Çünki potensial varsa onu bacardığım qədər istəyirəm, qocalmamış. Çünki səhnə özünüz bilirsiniz ki, gənclik sevir, gözəllik sevir. Yəni onu mən xərcləyəcəm, yəni lazımı yerə xərcləyəcəm. Biz də sonda sənətçiyə yaradıcılığında və ailə həyatında uğurlarının bol olmasını arzu edirik.